have to get up and have shopping, you have to get up, you have to have a daughter. You got that. You got that. Mübəddət qorlarım, qorlarım, qarlarımla olsun. Bizim qazilərimiz, bizim həyranlarımız, həm maqlidin qazı, həm həq olmasının insanlar, kəhsiyyətlər. Bunlar mövür vurdular, Azərbaycan qorlarında hansı işləri görməklə bunlar həyatlarını görürsünüz. Və bugün həzmimiz davam edir. Korkmanın karşıları sözü gayet önemli bilgiler adlı kampanya çağırdı bana. O kampanya çağırdı bizim hürmetli Rahim Mert adlı. O tercümanda onunla bildirildi ki iki şehidimizin məktəbimizin iki mevcut olduğu şehidimizin her kısının adına sinif var, staf kurulundu. Biri elbette ki ikinci adını falan attı. Olayın altında və doğrusu isə bizim şəhidimiz Sabah İbalov adına 6-5 Sabah İbalov adına 6-5 və həmin sinifin üstü təyinatlar da qurulabilir. O uşaqlar indirən o vətənpərvər qurulur. Döyüşmələr gələnmələr bizim torpağın vətəni qoruyatan insanlar bizim hər sinif rəhbərlərinə məktəb istəyirəm, məktəb rəhbərlərinə alınmaq ki, o siniflərdə çox yaxşı işlər görürlər. Ona görə hər sinif rəhbərlərinə təşəkkür edirəm. Və Allah sonra da aynı məktəb olsun. Ahmet, burada. Korkutmanın Haşe'den bir kenara çıkıyorum. Bizim şahidimiz Cahara Hanım. Dayaklarından izlas çize çize, burada şəkil çəkildi. Şehidimiz, ana seyirleri şəkil çəkildi. Adilden müslih şehir anasına təqdim edilir. Zaten de... Thank you.
Thank you.
ebedi hayatta kalmış. Ama şehit olmak bu anda halk arasında, tarih karşısında ve geleceğin nesiller karşısında büyük hizmet. Yani şehit ebedi kalır. Ebedi. Ve emeği, kahramanlığı ebed olmaz. Çünkü canlı feda edir ki torbalar azad olursun ve adalet de bulursun, halkımızın layıkati de bulursun. Oh.
size hele.